Kistoz fibroz xəstəliyinin erkən diagnostikası məqsədilə ötəlinin aprel ayından bu ilin may ayının sonuna dək həkim təyinatına uğur olaraq uşaqlar arasında 282 tər testi aparılıb. Aparılan müayinələr zamanı 27 nəfərin nəticəsi müsbət, 49 nəfərinki şübhəli, 206 nəfərin nəticəsi isə mənfi çıxıb. Diaqnozu təsdiqlənən 43 nəfər hazırda kistoz fibroz mərkəzində qeydiyyatdadır. Bu barədə Elmi Tədqiqat Pediatriya İnstitutundan məlumat verilib. Qeyd edək ki, kistoz fibroz irsi yoluna keçən və metabolizm prosesinin pozulması nəticəsində yaranan xəstəlikdir. Tər testi bir dəfə pozitiv çıxan xəstələrdə təbii ki, onu təsdiqləmək üçün ikinci dəfə daha həyata keçirilir. Xəstəxanamızda icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olaraq tamamən ödənişsiz həyata keçirilir. Tər testinin stimulyasiyonunu həyata keçirmək üçün bir stimulator veririk. İkinci mərhələdə selofon bant yapışdırılaraq dəridən tər toplanılır. Üçüncü mərhələdə isə analizator vasitəsilə həyata keçirilir.